müğənni Şəbnəm Tovuzlu həyat yoldaşının ona qoyduğu qadağadan danışıb. Bir qaz xəbər verir ki, xanım ifaçı oğlunu efirlərə çıxarmaq üçün ilk öncə həyat yoldaşından icazə almalı olduğunu deyib. Oğlumu hələ ki efirlərə çıxarmıram, həci icazə vermir. Bunun üçün ondan icazə almalıyam. O razılıq verəndən sonra oğlum Əli ilə evlərinizin qonağı ola bilərəm. Şəbnəm bu fikirləri ATV-də yayınlanan Zaharla Günaydın verilişində söyləyib.